صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار. ولا جعل الله آخر الأهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا قمر بني هاشم. السلام عليك يا أبو الفضل العباس ورحمة الله وبركاته. Sevgili hürmetli aziz dostlar, Zahra kanalını tamaşa edenler, bugün Fıtrız programı yeni bir bölümde sizi hizmetinize olarak inşallah. Ve selamları ziyetler Gaga Abdullah Hüseyin aleyhisselama ve kardeşi Abul Fadl Abbas aleyhisselama. Gidek birinci teması ve sileliyagın. Selam versin Gaga Abdullah Hüseyin aleyhisselama ve kardeşi Abul Fadl Abbas aleyhisselama. Selamu aleyküm sessiz Kerbela'yı muhalladan pekçelor. Buyurun selam verin Gaga Abdullah Hüseyin aleyhisselama ve kardeşi Abul Fadl Abbas aleyhisselama. السلام عليك يا رسول الله، السلام عليك يا أمير المؤمنين، السلام عليك يا فاطمة الزهراء سيدة نساء العالمين، السلام عليك يا أبا عبد الله الحسين، السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين وعلى زوار الحسين، السلام عليكم يا أهل بيت النبوة و مدن رساله. السلام علیک یا مولای یا صاحب العصر و الزمان. السلام علیک یا خلیفت الرحمن. السلام علیک یا شریک القرآن. السلام علیک یا امام الانس والجان. السلام علیک یا بقیت الله. السلام علیک یا ابو الفضل عباس. السلام علیک یا خانم زینب. السلام علیک یا رقیه. السلام علیک یا علی اصغر. السلام علیک یا علی اکبر. چه سه اون آقا الله راز بود. سلام علیکم سسیز کربلای محلدان پخشلور. بیرون سلام من آقا عبدالله حسین علیه السلام و قرداشا الفضل عباس علیه السلام. سلام عليكم ساسيس كربلاي مهلادان بخشلور. بيرن سلام بين غاب عبد الله الحسين عليه السلامة وقرداش الفضل عباس عليه السلامة. سلام عليكم. وعليكم السلام. السلام عليك يا أبا عبد الله ولا الأرواح التي حلت بفنائك. عليك من سلام الله أبدا ما بقيت باقي الليل والنهار. وجعل الله آخر لحد من زيارتكم. السلام على الحسين وعلي ابن الحسين وأولاد الحسين وأصحاب الحسين. السلام عليك يا أبا عبد الله. السلام عليك يا قمر بن هاشم. السلام عليك يا باب الحبايد. السلام عليك يا أبو الفضل عباس. السلام عليك يا روح خدا. السلام عليك يا أمير المؤمنين. السلام عليك يا فاطمة الزهراء سيدة نساء العالمين. السلام عليك يا حسن المصطفى. السلام عليك يا زينب كبرى. السلام عليك يا خديجة كبرى. السلام عليك 124 من peygamberler, enbiyalar, mürseller. السلام عليك 14 mahsum, 12 imam Ali Eba. Esselamu aleyküm cemil şehada ve rahmetullahi ve berekatu. Esselamu aleyküm ve rahmetullahi ve berekatu. Çok sağ olun, Allah sizden razı olsun. Allah ziyaretçi kabul etsin inşallah. Selamu aleyküm sessiz Kerbela'yı muhalladan pekşolur. Buyurun selam verin Gaba Abdullah Hüseyin aleyhisselama ve kardeşi Fadıl Abbas aleyhisselama. Thank you.
قوم ساسيس كربلاء مولى دم بخشلور بيرن سلام بين غاب عبد الله الحسين عليه السلامه وقرضا شرف فضل عباس عليه السلامه. السلام عليكم. وعليكم السلام. السلام على الحسين على اولاد الحسين على اصحاب الحسين. سلام olsun سنه 100 günlerin peygamberler. Selam olsun. Sana İmam Ali selam olsun, sana ki dünya hanımı hanım Zehra selam olsun sana. Ebel Fezl Abbas selam olsun sana. Kerbela kahramanı hanım Zeynep selam olsun size. 73 şuhadalar selam olsun. Size Kerbela esirleri, Kerbela şehitleri. Allah İmam Zaman Ağa'nın zühürünü tədil eylesin. Allah Ramazan ayına xatir Allah hamımıza rahatçılıq versin. Xəstələrimizə şəfa versin. Allah hamımıza ibadətlə, itayətlə dolu günlər qismət eləsin. Sağ olun, Allah sizdən razı olsun. السلام عليكم ساسيس كربلاء مهلادان بخشلور بيرن سلام بين غاب عبد الله الحسين عليه السلام وقرضا شرف فضل عباس عليه السلام. سلام عليكم. وعليكم السلام. Bütün Müslüman Şiye bacı kardeşlerimiz hamısın her yerde olurlar olsun dünyanın her bir ülkesinde olurlar olsunlar hamısının Mahi Mübarek Ramazan ayının gelip çatmasının münasibetiyle təbrik deyirəm. Bu verişin zəhmətini çəkənlərə, bizlərə canlı-canlı Kərbəlayı müəllaya bağlayır və biz öz ürək sözümüzü Kərbəlaya deyə bilirik. Yəni, ağamız İmam-ı Hüseynə öz sözümüzü deyə bilirik. Allah-u Teala İmam-ı Hüseynə xatir kimin hacəti var, hacəti bəramurda Əbəlfəz Əli ilə gizli dərdlərimizə dərman olsun inşallah. O qədər intimas edən bacılarımız var, amma zəng edirlər, düşə bilmirlər. Həm də olsun, mən həmişə düşürəm. Yəqin bu da Cəddim Peyğəmbərin bərəkətindəndir. Ey Hüseyin, ey Sərvər, salam olsun sənə. Nuri Çeşmi Həzrəti Zəhra, salam olsun sənə. Ey vətəndən ayrılıb qurbətdə ətşan can verən, Kərbəla dəştin edən məva, salam olsun sənə. Sən qədəm qoydun o gün Kərbəla torpağına, behiş dilə səslədi səhra, səlam olsun sənə. Biz də səlamımızı Ağa İmam Hüseynə yetiririk və Qəməri Bəni Haşim Əbəlfəz Ağadan hacət istəyirik. İnşallah Allah-u Teala bizim hamımıza, nə qədər bu dünyada var Allah-u Teala bizim ömrümüzə ziyarət yazsın və dünyadan gedəndən sonra bizləri Beytin şəfaətindən nəsib eləməsin. Hamıza təşəkkür edirəm. Bu verilişi aparan qardaşlarımızdan, əzizlərimizdən Allah sizləri var eləsin. Allah ziyarəti qəbul eləsin. Salam aleykum səsiz Kərbəlayı mühallədən pəxşulur buyurun salam mən qab Abdullah Hüseyn aleyhissalamə və qardaşı Fadl Abbas aleyhissalamə. Salam olsun İmam Hüseyin əleyhissalamə. Salam olsun ağam Əbəlfəz əleyhissalamə. Salam olsun analarımıza. Salam olsun 124 min peyğəmbərə. Salam olsun İmam Hüseyin əleyhissalamın balalarına. Salam olsun xanım Fatimə Zəhrə Səmə və xanın balalarına əleyhissalama. İlahi sənə and verirəm əleyhissalamın haqqinə. Sənə an verirəm İmam Hüseyin Əleyhissalamın haqqinə. Özün bizi də Kərbəla ziyarətinə çağır, dəvət elə gələk. Sənə an verirəm öz Allahlığın xatirinə ilahi. Atamı, anamın günahlarını bağışla. Onları Kərbəla ziyarətlərini qismət elə. Qardaşlarıma xatadan bəladan uzaq elə. Qardaşıma toy qismət elə. İmam Hüseyin Əleyhissalama xatir. Layiqincə. O bacımın müharibə ölkəsindədir. Onu qərib ağa İmam Rıza əleyhissalama bağışla. Sənə an verirəm öz ağamız, mövlamız, sahibə zaman əleyhissalamın xatirinə. Bu uşaq, oxuyan uşaqların zəhmətinin bəhrəsindir, mirəlinin də, afaqındır. Ey mövlamız, sizi çağırıram, siz də Allahımızı çağırın. Salam olsun bütün 124 min peyğəmbərlərimizə.
Sağ olan Allah ziyaretimizi kabul eylesin cümlemizi. Amin. Allah ziyaretimizi kabul eylesin. Selamu aleyküm sessiz Kerbela'yı muhalladan pahşı olur. Buyurun selamu aleyküm. Gâb-ı Abdullah Hüseyin aleyhisselama ve kardeşler Fadıl Abbas aleyhisselama. Selamu aleyküm. Selamu aleyküm ya Abu Abdullah. Selamu aleyküm ya İbni Resulullah. Selamu aleyküm ya İbni Amir al-Mu'minin Aliyyem Veliyullah. Selamu aleyküm ya İbni Fatıma al-Zahra'yı Seyyidatül Salalem. السلام عليك وعلى ولدك الشهيد الرشيد أبو الفضل قاص بن أمير المؤمنين السلام عليك الشهداء كربلاء جميعا ورحمة الله وبركاته سيد الشهداء إمام حسين عليه السلام أهل بيت عليه السلام 14 معصوم عليه السلام السلام olsun كربلاء شهيدلرنا كربلاء سرلرنا السلام olsun karşıdan gelen Ramazan ailenin Ramazan bayramı münasibətilə də hamını təbrik edirəm. Allah təbarək və təala yolların açılmasında bizlərə kömək olsun. Biz də gələk Kərbəlanı ziyarət edək. Allah sizlərdən də razı olsun ki, bu verişləri təşkil edirsiniz. Sağ olun, Allah sizlə razı olsun. Allah ziyarəti qabul eyləsin. Salamu aleyküm, səsiz Kərbəlayı mühallədən pəxş olur. Buyurun, salam verin, Qabı Abdullah Hüseyin aleyhissalamə. Ve kardeşler Fadıl Abbas aleyhisselama. Selamu aleyküm. Esselamu aleyke ya sahib-i zaman. Esselamu aleyke ya halifetur rahman. Esselamu aleyke ya şerikel Kur'an. Esselamu aleyke ya qatel burhan. Esselamu aleyke ya İmam el-İnsi vel-Can. Esselamu aleyke ve ala abai tahirin ve rahmetullahu ve berekatuhu. اللهم اجعل محياي محيا محمد و آل محمد و مماتي ممات محمد و آل محمد السلام عليك يا ابا عبد الله وعلى الارواح التي حلت بفنائك عليك مني سلام الله ابدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله لاخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى اولاد الحسين وعلى اصحاب الحسين عليه السلام السلام عليك يا امير المؤمنين السلام عليك يا حسن ابن علي السلام عليك يا امام زين العابدين السلام عليك يا امام باقر السلام عليك يا امام صادق السلام عليك يا امام كاظم يا باب الحوارث السلام عليك يا امام رضا السلام عليك يا امام جواد يا باب الحوارث يا امام السلام عليك يا امام هادي النقي السلام عليك يا امام حسن عسكري السلام عليك يا ابو الفضل العباس يا باب الحوارث السلام عليك يا حضرت علي اكبر السلام عليك يا علي اصغر السلام عليك يا جناب قاسم السلام عليك يا خديجه كبرى السلام عليك يا فاطمه زهرا السلام عليك يا زينب كبرى السلام عليك يا خانم سكينه السلام عليك يا خانم ام البني السلام عليك يا خانم ام الكلثوم السلام عليك يا خانم رقيه السلام عليك يا خانم نرجس خاتون السلام عليك يا خانم شهربانو السلام عليك يا خانم ليلى بسم الله الرحمن الرحيم اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طبعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين صلى الله عليك يا أبا صالح المهدي اللهم صل على محمد وآل محمد وأجزل فرجهم الله أند ورم بآبروی حسين أند ورم بآبروی زينب Selamun aleyküm sessiz Kerbela'yı muhalladan pahşı olur. Buyurun selamun aleyküm. Gâb-ı Abdullah Hüseyin aleyhisselama ve kardeşler Fadıl Abbas aleyhisselama.
Bunu taze gelsin, şu da vereceksin. Selamun aleyküm. Siz Kerbela'yı muhalladan pekşi olur. Buyurun. Selamun aleyküm. Gâb-ı Abdillah Hüseyin aleyhisselam'a ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Selamun aleyküm. Aleyküm selam. Selamun aleyküm. Selam. Selamun aleyküm. Siz Kerbela'yı muhalladan pekşi olur. Buyurun. Selamun aleyküm. Gâb-ı Abdillah Hüseyin aleyhisselam ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Selamun aleyküm. Siz Kerbela'yı muhalladan pekşi olur. Buyurun. Selamun aleyküm. Gâb-ı Abdillah Hüseyin aleyhisselam ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Selamun aleyke ya Ebu Abdillah ve lervahü lehi hellefi finayke aleyke minni selamun vaha ebeden ma bedibu ve bedil leyli vennaha ve la celahullahu ahire lehdi minnili ziyaretkum. Esselamu aleyh Hüseyin ve la Aliye ibnil Hüseyin ve la evladil Hüseyin ve la ashabil Hüseyin. Selam olsun 124.000 peygambere, selam olsun 12 imama, selam olsun 14 mesuma. Selam olsun Bəqidə'de yatan müqəddəs ruhlara, hanım Fatımət-i Zəhraya, selam olsun Kərbəladan əsir düşənlərə, selam olsun Kərbəla aşiqlərinə, selam olsun başı nizədə gedən İmam Hüseynin və əshabına, selam olsun Şama əsir düşüb Şamda şəhid olan Balaca Rübəyəyə, selam olsun Kərbəla şəhidlərinə və cəmi şəhidlərinə, Azərbaycan şəhidlərinə selam olsun. Ağa verirəm, qaynanam da selam versin. Selam ağa. Selam aleyküm ya Aba Abdullah, selam aleyküm Hanım Zeynab, selam aleyküm Fatmi Zehra, selam aleyküm 124 Peygamber, selam aleyküm 12 İmam, selam aleyküm 72 Şuhadan, selam aleyküm 14 Məsum, selam aleyküm 5 Kimsever, Kərbəla şəhidlərinə selam verirəm, bütün dünyada şəhid olanlara selam verirəm. Allah bizi de kismet eylesin Kərbəlaya gitmeyi. Hanım Zeynab'a salam veririm. Hanım Fatime'ye, hamısına salam veririm. Ağa bize orada dua elə. Esselamu aleyküm, rahmetullah ve bereket. Sağ olun, Allah sizden razı olsun. Bu şərait bize yaradın. Allah ziyaretini kabul eylesin. Selamun aleyküm. Siz Kərbəla'yı muhalladan pekşi olur. Buyurun. Selamun aleyküm. Gâb-ı Abdillah Hüseyin aleyhisselam'a ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Bir tane şey, müraciətim var. Sənə canım qurban olsun. Çox da vaxt uzalmaq istəyirəm. İmamı seni salamlayıram. Canlı yayıma da baxıram. Əbəlfəz da baxı salamlayıram. Ramazan bayramı münasibətlə hamımızı təbrik edirəm. Ağzım durur ki, qurban olun. Bundan qabaq səslər atmışam. Başıma dolanıram. Ağa, nə olar? Olar səslərim mənsin orada. Bütün mətləbimi, hacatımı istəyirəm. Elə. O səslərdə vermişəm. Çox xahiş edirəm. Vaxt uzalmaq istəmirəm. Canım sənə qurban olsun. Mənə elədiniz yaxşılığı Allah təala həmişə qabağınıza yaxşılıq çıxartdı. Sağ olun. Elə münasibət, bayram münasibətlə, Ramazan bayramı münasibətlə elə İmam Hüseyni də təbrik edirəm. Əli Əsgər Əşə Qasımı, 73 adını, Peyğumbarın zəhdi, Həzrət Əlində, onun əziz günləridir. Onun günlərinə görə Allah təala o ruzunu mənə verib, Allah təala o yolları açsın mən gəlib, o ziyarətgahları, onun mənə verdiyi ruzunu, o ziyarətgahlarda mən də öz gücüm çatdığı necə lazımsa orada o əziz günlərdə mən də o necə deyilə, ürəyim istəyəni o cəmaatı ziyarət elədikləri yerdə mən də onlardan necə alım paylayım. Yəni nəyə gücüm çatırsa, yəni ora uzaq yoldur, bilmirəm orada necədir, nəcədir. Amma istərdim, adam istəyir baxanda sizə verişə istəyir ora girsin. Vaxtınızı almaq istəyirəm, çox zəng eləyən var əziz gündür. Mən çox səslər vermişəm WhatsApp-da. Onları istəyirəm, xahiş edirəm, qəribdə olanlarımız var. Onların da xatirinə. O qəribdə olanlarımız güllə qabağında olanlar, Məhəmməd Şüməz Əli Şiyasının hamısının niyyətində belə mətləblərin, hacətlərin, balamın niyyətində evdə, qardaşımın niyyətində, yoldaşımın
başımın yanında, öz yanında. Çok xahiş eləm ona. Əski olmayasın. Allah ziyat qabrı eləsin. Mən heç olsam qırdım, qulaq asasın. Mən heç... Selamu aleyküm, sessiz Kerbela'yı muhalladan pekşi olur. Buyurun, selamu yerine Gâb-ı Abdullah Hüseyin aleyhisselam'a ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Selamu aleyküm ağa. Esselamu aleyke ya Ebu Abdullah, ya esselamu aleyke ya 12 imam, ya esselamu aleyke ya 14 masum. Esselamu aleyke ya 72 şehada, ya esselamu aleyke ya 124 peygamber. Esselamu aleyke ya ehli beytin ceddi peygamber. Esselamu aleyke abasının altındaki ehli beyt. Esselamu aleyke oradaki bütün mümin müminatlara. Allah razı olsun acaba iltiması dua. Allah sizin emeklerinizi boşa çıkarmasın, var olun acaba. Allah razı olsun. Allah ziyaretinizi kabul eylesin. Selamun aleyküm, sessiz Kerbela'yı muhalladan pekşi olur. Buyurun, selamun aleyküm, Gâb-ı Abdullah Hüseyin aleyhisselam'a ve kardeşler Fadıl Abbas aleyhisselam'a. Esselamu aleyküm ya Ebu Abdullah. Esselamu aleyküm ya sahib es-semam. Esselamu aleyküm ya Resul, ya ibn Resulullah. Esselamu aleyküm ya ibn hanım Fatimeti Zahra. Esselamu aleyküm ya sahib es-zaman, esselamu aleyke seyyidi şehidi Ebul Fezlil Abbas aleyhisselam. Esselamu aleyke ya şehidi şühada İmam Hüseyin ağaya hatır, biz de istedik o ziyaretgahda olmaq. Ağa Ebul Fez hərəmində, Beynul hərəmində mən də olmaq istəyirəm. Bizlərə də dua eləyin inşallah ağa. Ya ağa, səndən istəyirəm hacətimi. İnşallah, inşallah. Bütün istəyənlərə qismət olsun Kərbəla ziyarəti. Məşədidə olmuşuq. Allah bizə Allah ziyarəti qabul eləsin. Aziz izləyicilərimiz, yarından inşallah akşam azanından sonra sizin xidmətlərinizdə olarıq inşallah. Aziz, hürmetli dostlar, Fatrus programı bir gün daha sona yetirdi. İnşallah yarın aynı, yarın akşam azanından sonra inşallah sizin hizmetinizde olarak o zaman kimi sizlere Allah'a tavşırır. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.